Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 20 yanvar faciəsinin 31-ci il dönümü münasibəti ilə bugün saat 12:00-da Azərbaycanın bütün ərazisində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Gəmirlər, avtomobillər, qatarlar bununla əlaqədar səs siqnalları verdi. Qeyd edək ki, 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Sovet ordusu Bakı şəhərinə daxil olaraq dinc əhalini vəhşicəsinə güllabaran edib. Hadisə nəticəsində 131 nəfər şəhid olub, 744 nəfər yaralanıb, 841 nəfər qanunsuz olaraq həbs edilib. Türkiyənin Xarici İşlər Naziri Məvlüt Çavuşoğlu 20 yanvar faciəsinin il dönümü ilə bağlı Twitter hesabında paylaşım edib. Çavuşoğlu paylaşımında yazır. Start. 20 yanvar 1990-cı ildə Can Azərbaycanın istiqlalı uğrunda həyatlarını fəda edən qardaşlarımızı rəhmətli anırıq. Şəhidlərin simvolu olan qərənfillər Azad Azərbaycan torpaqlarının simvolu olan xarı bülbüllə birlikdə açır. Üç rəngli bayrağınla məhsud yaşa Can Azərbaycan. Ermənistanın baş naziri Nikol Paşinyan 20 yanvar 1990-cı ildə Bakıda həlak olanların qarşısında baş əydiyini bildirib. Newsamun məlumatına görə bu barədə o, jurnalist kimi Malarok qəzetində köşə yazısı dərc etdiribmiş. 1998-ci ilin 11 fevral tarixində dərc olunan Ermənilər və Azərbaycanlılar oxşar taleyi olan Xalqlardır başlıqlı məqalədə Nikol Paşinyan hər dəfə Azərbaycan və Türkiyənin günahsız qurbanlarına toxunanda ermənilərin ovqatının niyə təlx olduğunu soruşur. Paşinyan məqaləsini bu sətirlərlə bitirir. Yanvarın 20-sində mən 1990-cı ilin qurbanlarının xatirəsini bir dəqiqəlik sükutla yad etdim. Azərbaycan siyasi məhbuslarına azadlıq uğrunda ittifaq bugün yenilənmiş siyasi məhbuslar siyahısına dərc edib. Siyahıya 146 nəfərin adı daxil edilib. Yenilənmiş siyahıya adı daxil edilən 146 nəfər 8 qrupa bölünüb. Jurnalistlər və blogerlər, müxalif partiya və hərəkatların üzvü, 14-15 iyul 2020-ci il mitingindən sonra həbs edilənlər, dindarlar, tərtər işi üzrə həbs edilənlər, gəncə işi üzrə həbs edilənlər, ömürlük məhbuslar, siyasi girovlar. Siyahı Sülh və Demokratiya İnstitutunun direktoru Leyla Yunus və Siyasi Məhbusların Monitoringi Mərkəzinin sədri Elşən Həsanov tərəfindən tərtib edilib. Sumqayıt Şəhər Bələdiyyəsinin sədri Sultan Əsədov vəzifəsindən istifa verib. Əsədovun bir neçə gün bundan əvvəl istifa verdiyi deyilir. Qeyd edək ki, hazırda onun vəzifəsini Sumqayıt Şəhər Bələdiyyəsinin sədr mavini Sərviz Süleymanov icra edir. Azərbaycanda məşğul və işsiz əhalinin sayı açıqlanıb. 2021-ci il yanvarın 1-i vəziyyətinə olan ilkin məlumatlara əsasən, ölkədə iqtisadi fəal əhalinin, yəni məşğul və işsiz əhalinin ümumi sayı 5.252.5 nəfər olub. Dövlət Statistika Komitəsindən verilən məlumata görə ötən il iqtisadi fəal əhalinin sayı 2019-cu ilin eyni dövrü ilə müqayisədə 1.2% artıb. İqtisadi fəal əhalinin 4.876.6 nəfərini məşğul əhali, yəni qanunvericiliyə zidd olmayan və qazanc gətirən hər hansı fəaliyyətlə məşğul olan Azərbaycan Respublikasının vətəndaşları və ya ölkədə daimi yaşayan vətəndaşlığı olmayan şəxslər. Həmçinin əcnəbilər təşkil edib ki, onların sayı 2019-cu ilin müvafiq dövrü ilə müqayisədə 1.3% azalıb. Əlavə olaraq bildirilib ki, 2020-ci il dekabrın 1-i vəziyyətinə muzla çalışan işçilərin sayı 1.684.5 nəfər, o cümlədən iqtisadiyyatın dövlət sektorunda 917.10
8000 nəfər, qeyri-dövlət sektorunda isə 766,7000 nəfər təşkil edib. İqtisadiyyatın neft-qaz sektorunda 33,9000 nəfər, qeyri-neft sektorunda isə 1,650,6000 nəfər çalışıb. 2020-ci ilin yanvar-noyabr aylarında bir işçiyə düşən orta aylıq işləmiş iş saatlarının miqdarı 139 saat təşkil edib. COVID-19 pandemiyası səbəbilə Gürcüstan-Azərbaycan sərhədinin bağlanmasından sonra Gürcüstanda qalan daha 250 nəfər Azərbaycana təxliyə ediləcək. Bu barədə Azərbaycanın Gürcüstandakı səfirliyi məlumat verib. Məlumata görə təxliyə ediləcək şəxslər yanvarın 21-i günün ikinci yarısında COVID-19 analizi verəcəklər. Test cavabı negativ olan şəxslərə Azərbaycanın Gürcüstandakı səfirliyi tərəfindən müvafiq arayış veriləcək və onların yanvarın 22-sində Azərbaycana təxliyəsi həyata keçiriləcək. Təxliyə edilən şəxslərin Azərbaycanda karantinə alınmayacağı bildirilib. Təxliyə olanlar arasında Azərbaycan vətəndaşları ilə yanaşı Azərbaycanda yaşayış və iş icazəsi olanlar, həmçinin ailə üzvləri Azərbaycan vətəndaşı olan şəxslərin olduğu bildirilib. İran Prezidenti Həsən Ruhani ABŞ Prezidenti Joe Biden'i 2015-ci il nüvə anlaşmasına qayıtmağa və İrana qarşı ağır sanksiyaları ləğv etməyə çağırıb. Ruhani bunu televiziyada yayımlanan kabinet iclasında deyib. Stat, məsuliyyət hazırda ABŞ məhkəməsindədir. Washington 2015-ci il çıxdığı nüvə anlaşmasına qayıtsa, razılaşma çərçivəsində götürdüyümüz ötəliklərə tam əməl edəcək. ABŞ prezidenti Donald Trump'ın siyasi kariyerası bugün bitdi və İrana maksimum təzyiq siyasəti tamamilə iflasa uğradı. Statın sonu. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.